то, что вы делаете, всем нужно. И у меня, ну, помимо безумной благодарности, нас за ментора. У меня один вопрос на троих, то есть, ну, как бы три вопроса, но он один по контенту. Ama bilmiyorum mevzu Потом, bunu ne dedim, mevzu ne dedim. Sizinle başlayalım. Sonra Igor ve Martin dedikten cevap verir. Ama en çetin neydi layihede? En çetin ne oldu? Layihenin inklüzivliğiyle layiheye başlayalım. Maşa, her şey derdim siz başlayalım cevap verin. То самое сложное было встретиться с неуверенностью сообщества вокруг. Мы говорили о том, что мы делаем открытый. И это будет открытая площадка. Там я уже молчу. Эле бириш гюрмейстер ири киш гюрмейстер ки ачык бир платформа олачак. Хатта кафе бардешна данышмурам. Да, иркен нэвэдэн, биз нэйлэ расласлэр. Я мтахэстэр бизэ нэ джэмэт нэ. Бу ачыз мулан сахлар, дигер инсанлар лар. Ben tabii ki konkret bir mühit olmalıydı onlar, çevre olmalıydı. Nece izah edilirdi ki bizim için? Vakum yaratmak. Ve bunu etmeye ihtiyaç yoktu. Ve artık tüm bunların hamısı belgeç bakılır ama o zamana geldim ki teze çok çetin idi. Ve yenice açlandı. Parma. Yenice açılmıştık ve bizde 7 pedagogumuz vardı ve 8 uşaq. Şimdi bizde növbe var. Təsəvvür edin ki, imkanlarımızdan belə, imkanlarımızın ötesinden gələ biləcəyimizden 2 dəfə daha çox ehtiyac var. Ve ben San Petersburg'da ne dedim? Xahiş edin, bize gəlin. Gəlin bize, bir qapımızı deyin. O zaman deyəndə çox çətin idi. Çünki o zamana düşündü ki, bizim ixtiramız belə demək olarsa özüm doğrultmayacaq. Amma iki aydır ki, təsəvvür edin ki, biz açılandan sonra böyük bir tələbatı gördük. Ve siz bəli insanların düşüncə tərzini. A что было самым сложным у вас, когда вы... Ve sizin üçün ən çətin nə oldu? Bu layihəni həyata keçirərkən, ən çətini nə idi? Yani en çetin olan в формат социального предпринимателя. Sosyal müəssisələr çərçivəsində biz anlayırdıq ki механизмы и те способы, которые мы пытаемся адаптировать к труду наших адаптация etmək istəyərkən onlar işləmirdi. Психологические тренинги всё остальное. Психологические тренинглер достаточно низкий эффект, ребята просто забывают то, что о том, что insanlarda bəzən unudurlar. Biz adı əvvəl dediyini unudurlar. Və sonra da başa düşürsən ki, insanları, mental problemlərini əmək zamanı, yəni əmək prosesindən onları cəlb etmək lazımdır. Ona görə də biz təbii ki, müxtəlif şəkildə təlim tədrisə başladıq. Nəyə burada öz vəsaitin hesabına bir sex götürdü. O sexdən bu kimi biznesləri yata keçirirdi. Və ən çətini bu idi. Qeyd edin ki, artıq bilmirdik, bilmirdik, hansı istiqamətə gedəcəyiniz, bilmirdik, riskli idi, cəmiyyətin qəbul edilməsələr nəticəsində. Bu çətin məqamı siz nə idi? Aydın məsələdir, pandemiya ilə ortalığa çıxdı. Yəni, hansısa bir səhx olanda, məhsus olanda, insanlar praktik olaraq hamısı, hər kəs, heç kəs qalmıyor, tək qalırsan. Саша да кейс, сейчас на гимнаме с тобой доступ до кино и чем-то. Вы обезьяки на фер. Это бичин сварич тары. Ерми на фер. Гимнала, ти учай на арзинде. Баян мадан, усан мадан. Я и вишлери я так кейчу. Ən çətin bu idi bunu deyir. Buyurun, bu da ki çeviklik, Agile-dan danışıldıq. Agile çevik deməkdir. Bu sözü istifadə edənlər layihəyə baxsınlar, öyrənsinlər sözün əqi mənasında. Çeviklik nədir? Martin, sizin üçün ən çətin nə oldu, Martin? Bax, bu işə başlayarkən. Martin? Martin, can you hear us? Sorry, I didn't hear the question, sorry. Martin, I should just tekrar edeyim. Sual bir ham için eynidi. En çetin neydi? Siz bak bu layihaya başlayanda, sizden büyük çetinliği ne oldu? Aydındır.
Мен диярдым ки, ики мәсәләгә токунмак дәрдем ки, безнең өчен иң чатын олан şirkətə vəsaitin təcəlb etməkdir. Təqdimatdan da söylədiyim kimi, bir şirkəti yaratdıq, amma vəsaitə ehtiyac var idi. Yeni məhsullar üçün vəsailələr. Və pulsuz da biz layihəni, məhsulu heç şübhəsiz ki, kitabları da dərc edə bilməzdik. Ona görə də bizim üçün, əvvəlcədən başlayanda, bir neçə il stable level. And the second thing was stabil səviyyə çatmaq üçün şey lazım oldu. İkinci məsələ də nə idi? Doğru düzgün insanları işə götürməyə ehtiyac var idi. Çünki yenə də qeyd edirəm. What is social enterprise and what is insanların mentalitet sosial müəssisə anlayışı nədir? Mavizə olunan iş yerləri nə demək olduğu ilə bağlı müəyyən anlaşılmazlıqlar var idi. Bəzən insanlar bunları sadəcə olaraq hazır deyirlər. Bu məsələyə toxunmaqdır. Həqiqətən də bu barəsində danışdığınız məsələ, dedik ki, grantlara yaşamaq deyil, müəyyən dayanıqlı, davamlı bir gəlir mənbəyin olmağı vacibdir ki, onlar vəsait gətirəcək ki, onların ətrafının sayəsində də biznes də böyüyəcək, artacaq. Bəli, tamam. Yenə də qeyd edin, sual üçün üzərdir. Əgər siz indi məsləhət versəydiniz ki, məsələ, belə bir sosial məsələni yaratmaq. Adin sovet, sam? İnklüziv şəkildə. Bir məsləhət, ən top, hansı məsləhəti siz verərdiniz? Marşna, çəm səvaz? Po tradisiyonu. Sizinlə başlayaq, ənənəvi olaraq. Mənə kimsə gəlib deyəndə ki, özüm də neysə bilmirəm. Понять, зачем это тебе? И не о чем бы сана лазым был я. Потому что если Бах, это bundan getmək lazım, bundan qaynaqlanmaq lazımdır. Çünki bu sənin özünə lazım deyilsə, bu səni inkişaf etdirmirsə, çünki müəyyən vaxtdan sonra artıq vaciblik əhəmiyyətini itirəcək. Yəni artıq əhəmiyyətsiz olacaqdır. Ona görə də sizə kim kömək edirsə, nə isə bu işə edirsə, həqiqətən də onun mahiyyətinə varsın. Он бенсин ки не учен. Игорь си зэхмет олмаса. Простите, вопрос еще повторите, пожалуйста. Азизан, суал текрар эдин, лютен. Суал, эгер сизин дэн ки мэсэ мэсэрэт версэйди. Ки бэлэ бир социал мэсэни, социал бир лайхэлэри, социал бизнес, инклюзив бизнесе баштамак стэсэйди, сизин она верэчэйниз топ мэсэрэт нэ олады? Бу ише баштамакты. Биринчи, эн имдэ, тэбэ ки мэсэрэт, яны, конкрет, mental pozitivli insanlarla bağlı başlamışsınızsa geriyə yol yoxdur. Başlamışsınızsa bir addım sağa, sola, arxaya çevirə bilməzsiniz. Bu iş qeyri-mümkündür. Qeyri-mümkündür. Bu işə başlamışsınızsa o işi də sona kimi bitirməlisiniz, tamamlamalısınız. Budur, bu qədər. Təşəkkür edirəm. Həqiqətən də Martin, bəs sizin fikriniz yeganə məsləhət vermiş olsaydı sosial məsələ, bu layihələrə inklüziflik elementini özündə ehtibar edən kim layihə başlamış olsa, buna məsləhətiniz nə olar? Bir, sadə bir məsləhət verər. As a normal company. Everything as a normal company. And it must simply work on the market. And bazarda özünü doğrultmalıdır, stabil olmalıdır. In the normal competition. Və eyni zamanda normal rəqabət şəraitində fəaliyyət göstərir. Məsələn, bizim nəşriyyatımız, həqiqətən də çox rəqabətə davamlı bazardır. Və heç kəs də bildiyiniz kimi autizm olan insanlar işə götürməkdə bəzən götürmək maraq nümayiş etdirmirlər. Və mənim də məsləhətim nə olardı? Mümkün qədər çox bu iş təbliğatına maksud iş görsünlər. Bəs adi bir biznes kimi. Artıqların əsasında biznesə cəlb edirsiniz. Təbii ki, biznesdən biz işdən işə fərqlər var, amma öz təcrübənizi paylaşsaydınız. Yəni, bu seçim prosesi, filtrasiya, screening, test, imtihan, müsahibələr necə keçir? Vaxtımız çox deyil, bəlkə də çox qısa bir şəkildə, lakonik şəkildə izah edərdiniz bu prosesi. Nə qədər də çox işləsəm,
набор людей? Seçim, insanların seçimi hansı şekilde? Necə bilirsiniz ki, aha, konkret bu bizim adamdır, biz bunu eləməliyik. Bəli, burada bir neçə mərhələ var əslində, qısa şəkildə müsahibəyə dəvət edirik, psixoloq diagnostikaya yaxından tanış edirik ki, biz konkret olaraq stresli vəziyyətdə müsahibə, yəni bir konkret stresli vəziyyətdən çıxmağın yollarını öyrənmək üçün bir test edərdik, müsahibə alardı. Bu deməkdir ki, глубинные анкеты для родителей или для человека, если он может самостоятельно ее заполнить, там, про какие-то особенности и резкие реакции. Имеем хусусиаттер, кескин реакциала. Это, наверное, самый важный компонент. Агрессиала. Өштесінден гелмей, дердім ки, ән мүхім стопты, бізім үшін бөйіл бір стопты. Герде қалан әр бір шәй әлетмей олар. Ондан сонра да біз 2 әфті бүтін істігаметтер өзек едіп. Və özü üçün nə edir, işləyəcəyi bir yerdən. Ondan sonra biz pedagoglarla da ki, o insan bir neçə yerdə artıq işləmək iqtidarında olur. Kafədə insanlar 2 aydan sonra. Biz başa sürürük, biz anlayırıq, nələr baş verir. İnsan öyrəşirik və artıq onu özümüz bir ələ aparırıq. Amma heç də hər kəs kafedə demək istəmirlər. Və bəziləri üçün də bax, bu stop, əgər mən üçün də bunu eləsəm, amma kimsə gəlib, və də olur, gəlir bir-iki min ancaq bu kafedə işləmə istəyirəm. Təşəkkür edirəm, İqor. Siz də toxundunuz ki, ən vacib olan on-site treyning, belə deyilmi, sahədə olan treyning deyil. Biziniz ki, hansı təcrübələr verirsinizsə, məlumat verirsinizsə, onu yeniləməlidir. Yaxşı, siz necə düşünürsünüz? Necə bilirsiniz ki, aha, tamam, bu insan bizə şey yarayır. Bilirsiniz mi? Biz demək olar, hamını işə götürürük. Bizə gələnlərin hamısı işə götürürük. Amma bununla belə iki meyar var. Ki, biz insanı işə götürmək imkan vermir. Bizdə istənilən şəxsə pozuntu olan insanı istəyir. Bir, işləmək istəyən. Çünki bizdə texnologiya yoxdur ki, insanları işə motivasiya edək. Və bu ən vacib amildir, ən vacib amildir. İkincisi, insan özü başa düşür. Verbal ya vizual başa düşmüş olsun və var başa düşmüş işləyə bilmək. Əgər insan instruksiyanı başa düşürsə, işləmək istəyirsə, onda işləyəcək. Bizdə elə insanlar olur ki, bizim çox hərəki qabiliyyətləri güclü olmuyor. Və biz həqiqətən də onun işləmək həqiqətən də bacarı istək böyük olmuşdur. Ona görə də həmin o şəxs belə bir problemlərlə və kifayət qədər çox uğurla işlədi bu sahədə, onu qeydətmək lazım. Çox yaxşı. Təşəkkür edirəm sizin hamınıza, minnətdaram. O təşəffüs və cəhətlərinizə görə minnətdaram. Biz hamımız konqresdən də, konqres çərçivəsində əsasında işləyirik ki, bu nə qədər güc tələb edir, həqiqətən də nə qədər ilham tələb, mənbəyi tələb edir. Hər zaman stimul olmalıdır. Demək edirəm, layihələrin sayənizdə getdikcə artacaq. Həmin o sizi o rolda görənlər üçün dəxtə nəmayiş etdirdik. Bir insanla başlayırdı. Bir nəfər başlayırdı, digər ona baxır, çünki düşünür ki, aha, bax ki, mən də edə bilərəm, mən də öhdəsindən gələ bilərəm. Bax, bu şəkildə zəncir var idi, bu sistemdir. Hamımız bunu bilirik ki, nə qədər offline xoşlamasam da əsas nəticə etibarilə biz bu sərhədləri virtual da olsa aşıb keçə bilərik müxtəlif yerlərdən və bax, bu təcrübəmizi online rejimdə belə olsa paylaşırıq. Bu isə nə deməkdir? Dünyamızı daha da yaxşı edə bilərik. Ərazi bölgüsü aparmadan təşəkkür edirəm, minnətdaram, uğurlar diləyirəm. Спасибо большое.